Mən Məzlum Malik Qardaşoğlu, birinci qrup Qarabağalıyam. Özüm də epilepsiya xəstəliyəm. Dərmanlarımı da çatdıramıram, alamıram. Demək, harada gedirəm, ev növbəsinə dayanmışam, evimlə təmin eləmirlər. Xəstə uşağımı da aparıblar, əskərliyə, müharibə zonasına salıblar. Orada da uşaq yıxılıb, gəlib bura, gətiriblər hospital. Ağdamın qospitalından sonra gətiriblər Gəncəni, Gəncəni də Papanliyə, Papanliyə də pul istəyiblər, gücdən saxlamışam. 10 min manat məndən orada pul istəyiblər, Papanliyə qospitalının 10 min də burada istəyiblər. Epikrizimdə görsədirəm, deyirəm ki, sağlam uşaqları şey edirlər, əskərliyə aparmırlar, xəstə uşaqları aparırlar. Yəni ki, orada da özümü görmüşəm qospitalda, özümdəki dərmanlarımı çatdıramıram. Çox adam deyir, daşaltı əməliyyatında olmuşam, yalandan deyir. Gedir məhkəmədə özün daşaltı əməliyyatı kimi sənət çeyirlər, düzəldirlər, güya daşaltı olub. Daşaltı əməliyyatında mən qalmışam jivoy. Ən ax kəndin içindən, hər kəs təsdiq eləyə bilər. Hər kəs təsdiq eləyə bilər, sənətim də təsdiq eləyir. Bütün sənətlərim var, ilk dəfə qospitaliya, Papaliniyə daşaltı əməliyyatında 26 yanvar mən gətirmişəm, vayni biletimdə peçat. Onların da heç birinin sənəti yoxdur. Hamısı yalandan deyir, daşaltı olmuşam. Ev növbəsinə dayanmışam, mənə ev növbəsinə götürəndə dedilər ki, ged yandır uşaqları idi özü ilə. Amma sonradan gördülər ki, mən həqiqətdə düzən məni ev növbəsini təzədən qəbul elədilər. Ev verməyiblər mənə, ev alanların yenə təzədən ev veriblər, bu yaxınlarda ev veriblər. Nazirin qəbuluna gedirəm, deyir ki, 2015-də səni götürüblər, amma 2001-də mən ev növbəsinə durmuşam. Özləri peşman oldu, ev növbəsinə götürdü, evlə məni təmin eləmədilər. Sonra uşağıma görə də 10 min pul istəyirlər, uşaq da xəstə uşaqdır. Alnın sümüyü yoxdur, qısı tikişdir, qışları əyridir, orada da yıxılıb müharibə top atıblar, gözü çəp olur. Bir gözü çəp olur. 10 min də pul istəyirlər. Mən 10 min ardan tapım, özümü müalicə elətdirəmirəm. Pis vəziyyətdəyim, 3 dənə uşaqdır, 5 nəfərdən, ailəmiz 5 nəfərdən ibarətdir. Yol pulunu da borc alıb gedirəm, uşağın yanına gedirəm. Dərmanları da nisiyə alıram, cürbəcür dərmanları. Harada müraciət edirəm, heç biri də müraciətə baxmırlar. Elə bir ki, Azərbaycanı idarə edənlər ermənilər yezli kürtlərdir. Bəşər Əsəd necə öz xalqını qırır orada, ölkəsində. Mən də buranı Azərbaycanı elə bir ki, Suriyə kimi bir ölkə görürəm. Əskərlərimizi qırırlar. İş yox, zavodlar bağlıdır, hara müraciət edir, oğlum əskərdən il yarım gəlib, hara müraciət edir, işə götürmürlər, pul istəyirlər, pul istəyirlər, karantisi də yoxdur, deyirlər ki, yəni 3 gündən sonra çıxsa şey eləyəcək, mən haradan pul tapım verim, mən özüm birinci qrup Qarabağ əliyəm, ilk könüllü getmişəm, Şıxovski, ilk batalyon, rəhmətli Elçibəyin dövründə, yəni ki, yararlandırılmış Məmmədəmi Rəsulzadənin ordusu olmuşuq biz. Birinci o yaradıb, Məmməd Əmir Əsuzadır, Azərbaycan müstəqilliyi. Onun da davamçısı olub, rəhmətli Elçibəy, Əli Kərimov. Yəni, onlar da işləyəndə, eləyəndə, onlar mənə əl tuturdu, dərmanlarıma əl tuturdu. İndi onlar məndən də 5 betərindir. Əli Kərimov məndən 5 betərindir. Nəyinə əl tutsun? Hər cür Əli Kərimov o da şər atır. Demokrat, yəni sıxır. Müxalifəti günahsız yerə tuturlar, salırlar. Mənim özümə əziyyəli, mən birinci qrup əliləm, qospitalda məni saymırlar. Yəni ki, bu vırışıb, vırışmıb, heç deyirəm, birinci qrup əliləm saymır. Deyir ki, pulu gətir, qoy, uşağı buradan uvalid edir, hərbi qospitalda. 10 min manat pul istəyir. Mən haradan 10 min manatı tapım ki, özüm dilim qatdalanır, xəstəyəm. Xahiş edirəm mən. Ya, konkret olaraq kimlərə müraciət edibsiniz? Yəni, son vaxtlar. Bax, son vaxtlar Səhiyyə Nazirinə də eləmişəm. Sosial Müdafiə Nazirinə də müraciət eləmişəm, ev barəsində demişəm ki, o adamlar ev alıb, təzədən yenə onları evlə təmin eləyibsiniz. Deyib ki, biz eləmirik ki, onun sizin Sumqayın icra başçısı var, evlər idarəsi var, onlar rəşat eləyir. Sumqayın icra başçısının qəbulunda? Qəbulunda olmuşam, dəfələrlə olmuşam qəbulunda bir dəfə, sonra qəbul eləmir, mavini eləyir, özü eləmir qəbul. Ancaq mavini eləyir, deyir, çatdırarıq, yəni ki, heç nə də çatdırılmır. Hazırda yaşadığınız bina, deyirsiniz, qəzalı vəziyyətdir. Qəzalı vəziyyətdir. Özləri də bilir, yalandan üstü bəzədilər bunu, qabağını da gördünüz, nə gündədir. O birisi binada uçdu, yapışdıranda.
dayandırdılar, vagonların yığışdırdılar, çıxdılar, getdilər. O da Ramin Yusupovun qudasıdır, o binanı tikən adam. Onun gördülər, uçdu fövqalada qol çəkmişdi, qorxdular elə bir ki iş açılacaq. Bakıda bir iki binalarda oldu, qəzalı şeylər. Onlar da qorxdu, bütün vagonların, işçilərin götdülər, qaçdılar, çıxdılar, getdilər. Bina bat, yuxarıda nə olur, səs olur, bura şey olur. Bax, məsəl üçün binamız budur, yağış yağır, bu da evə tökülür. Buradan məsəl üçün, xaric edirəm, baxın. Oradan su damır evə. Evə damdır, yəni dağılmış evdir də, yəni ki, dağılmış evdir, yəni ki, uçur divarlar uçur, ev olursa ev, yəni uçub dağılır, bağırır, onlar yoxdur, pis vəziyyətlərdir, yəni ki, yəni hamısı uçub dağılır, para baxsın, uçub dağılır, belə qorxur vəziyyətlərdir, yəni ki, uçub dağılır, balkona girin, baxın, xaric edin, çatdı, hamısı çatdı, balkon hamısı çatdı, çatdı, yəni ki, dağılıb gedəcək bu bina, yəni ki, 40 ilin, 50 ilin binasıdır, nemislər tikib, nemis əsirləri tikib o binanı. Uçub dağılıb, hər yerə müraciət edirəm, hara müraciət edirəm, heç bir də şey eləmir. Ancaq o evi verirlər, o Qarabağda olmayan yalancı sənət alıb, əlillik düzəldib, onları əlil tanıyırlar, amma məni kimi oğlu, vətən uğrunda döyüşməyimi saymırlar. Məni kimi əlili, əlil kimi saymırlar. Bir də ki, o vaxtı Elçibəyin dövründə orada deyirdi ki, bardaqdır, o vaxtı könüllülərdən ibarət idi. Amma əsl orada indi bardaqdır. Mən orada hospitalda görürəm ki, əlin qoyub, uşaq 5 lapatqanı qoyub əlin kəsib. Təzə uşaqları aparıblar birbaşa 8 kilometrə aralıqda erməni ilə üzbəyüz qoyublar. 3 günlük uşağa deyirlər ki, bax, bir dənə birim belə vursun, səni dizbata göndərəcək, orada dəmirlərin üstündə yatıştıracaq. Bu üç gün gedən uşağa bu hədə qorxu gələrlər, üç gün gedən uşaqdan pul istəyərlər, atıva zəngilə pul göndərsin, sənə yaxşı baxaq. Aşağı düşüb su, o qaynar su götürürlər, çay götürürlər, birinin qolu yanır, birinin sifəti yanır. Hospitala gəlirlər, 47 nəfər bir gündə hospitala uşaq gətirdilər, 45-47 nəfər. Onun üç dənəsini götürdülər, iki valideyn pul verdi. Day, mən dedim, özümü yandıracam da, yüzdə bezmişəm. Axırı gördü, dedi, bax, bu uşağın gözü çəp olub, alın yox, qız yox, gəzəmir, buna hara parçuz. Axırı biri oranın hüquqşünası insafa gəldi, oranın hospitalın hüquqşünası zəng elədi ki, bu uşağı hara aparıbsınız, bu uşağı yatızdırın, şey eləyin. Yatızdırdılar, yenə də yazırlar ki, sağlamdır bu uşaq, amma sağlam uşaqları xəstə yazırlar. Orada uşaqları yatır, pul verir, yatır. Dədələri pul verir, banisada yatıstırırlar. Yəni ki, mən bu yerə qalmışam, dedim uşağımı əgər aparsız Qarabağa, bu xəstə uşağı, aparsız uşağı, mən prezident aparatində o vaxtda mənə dedilər yandırın, məni ev növbəsinə götürmədilər, dedilər gedin yandırın. Amma məni ev növbəsinə götürdülər, sonradan peşman oldular, götürdülər, gördülər mən düzəm. Yenə mən düzəm, dəyə mənim nə prezidentə inamım qalıb, nə onun vitsi prezidentinə inamım qalıb, nə nazirinə ümidim qalıb, nə onun milli təhlükəsində ümidim qalıb. Yəsiz bir elə bir ki, adamıq, bizim yəni, başçımız, zadımız qalmayıb. Ki sözümüzü deyək, məktublar yazıb göndəririk, heç birinə də yaxşı nəticə almırıq. Heç bir nəticə almırıq, ona görə mən özümə söz vermişəm, uşağımı hospitaldan aparsalar, ölümə aparırlar, mən özümü yandıracaq.